Tətir surəsi 33-cü ayə. 33-cü surənin 33-cü ayəsi ki, İnnəma yuridullah li yusiba ankumur ricsə əhləl beyt və yutəhhirəkum tətira. Allah sizi bütün zahiri və batini çirkinliklərdən pak edərək, siz əhl-i beyti pak və pakizə olaraq yaratmış və xərq etmiş. İnne fil cənnəti nəhran Ləbəli Aliyin və Hüseyin və Həsən Li Aliyin və Hüseyin və Həsən İnnə fil cənnəti nəhran min ləbən İnnə fil cənnəti nəhran min ləbən Li Aliyin və Hüseyin və Həsən